Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu amma ba'd. Demeli, görün, esas problemi neden idi? Fasit qiyas tarafından idi. Alemlerin Rabbini, kulların Rabbini, rəhimlilərin rəhimlisini, hakimlərinin hakimi, hansı ki hər şeyə qadirdir, hansı ki hər şeydən xəbərdardır, hansı ki hər şeyi bilir, onu kimlərə bənzətdilər, padişahlara bənzətdilər, hansı ki onların qorucuları var, onların qapıçıları var və onların köməkçiləri var və onların yaxınları var və onların oturub durduqları var və onlara birbaşa gəlmək, onlardan birbaşa nəyisə istəmək münasib deyil. Onlar yalnız onların o yaxınlarına yönəlirlər və onlar da ehtiyaclarını neyir? Allaha qaldırırlar və beləcə də Allah qatında onlar üçün şəfaət edirlər. Və Şeyx Hafizullah buyurur ki, şəfaət məsələsi ən mühüm məsələlərdəndir. Yəni, bu məsələyə diqqət verin. Həqiqətən bu şəfaət məsələsini anlasaq, ən mühüm məsələlərdəndir, hansı ki müsəlmana lazımdır ki, onu gözəl şəkildə bilsin, kitab və sünnətin dəlilləri ilə gözəl şəkildə bilsin bu şəfaəti. Çünki şəfaət, batil şəfaətə bağlananlar, batil şəfaətə bağlanmaq həm keçmişdə, həm də ki indiki müşriklərin şirkə düşmə səbəbidir. Yəni, şəfaət məsələsi çox mühüm səbəbdir. Çox mühüm məsələdir. Niyə görə? Çünki batil şəfaətə bağlanmaq həm əvvəlki müşriklərin, həm də ki, indiki müşriklərin şirkə düşməsinin əsas səbəbidir. Elə bir şirk yoxdur ki, deməsin ki, yəni ki, bu şəfaət məsələsi ora girməsin. Batil şəfaət məsələsi, batil şəfaətin tərəfləri, yönləri. Ona görə də biz nə etməliyik? Əsas məsələ nə etməliyik? Şəfaət məsələsini anlamalıyıq gözəl şəkildə, fəhm eləməliyik, dərk eləməliyik, kitab və sünnətə uyğun olaraq. İnşallah ki, bunu biləriksə, artıq demək olar ki, bu şirk baş vermənin səbəbini bilərik. Səbəbini də bilsək, neyin yerik? Özümüzü qoruyarıq, başqalarını qoruyarıq, tohidə dəvət edə bilərik, şişdən çəkindirə bilərik. Qədimə gəldikdə isə, qədim müşriklərə gəldikdə isə, yəni, oxuduğumuz ayədə eşitdik ki, Allah da deyir ki, və yəqunlə həulə şüfəyəunə indi Allah. Deyirlər ki, bunlar Allah qatında bizim nəyimizdir? Şəfaətçimizdir. Yunus surası 18-ci ayəsi. İndiki zamana gəldikdə isə, yeni şirkə gəldikdə isə nə qədər danışırsan danış, o şəxslər ki, yəni öz istəklərini, qorxularını, dualarını, qurbanlarını, nəzirlərini Allahdan başqasına sərf edirlər. Yəni, bunların əsas qayəsi nədir? İddia edirlər ki, həmin bu ibadətləri sərf elədikləri, onlara Allah qatında şəfaətçi olsun deyə ibadət edirlər. Dəlil yalnız budur. Yəni, buna görə edirlər. Yəni, həm keçmişdəkilərdə, həm də ki, indikilərdə dəlil və şübhə eynidir. Başqa dəlil və şübhə yoxdur. Vallahi ki, müxtəlif deyil. O birisilər etiqad eləyirdilər ki, bu bütlər, Lat, Uzza, Manat, Hubəl, onlar üçün Allah qatında şəfaatçı olur və yeni müşriklər də etiqad edirlər ki, Peyğəmbərdir, Vəlidir, Cindir, Mələkdir, onlar üçün Allah qatında şəfaatçidir. Yəni, şübhə eynisidir.
Şək yoxdur ki, bu batil bağlanmaqdır. Bunların problemi Allah'ın ispat etdiyi şəfaəti düzgün başa düşməməkdən irəli gəlib və eləcə də Allah'ın inkar etdiyi şəfaəti idrak etməməkdən irəli gəlib. Onun üçün şeyx deyir ki, diqqətli ol, Allah sənə hifz eləsin. Əgər Allah'ın kitabını oxusan, görərsən ki, Allah'ın kitabında şəfaət zikr olduğu yerdə əksər şəfaət inkar olunan şəfaətdir. Əksər yerdə, kitab oxuyanda, Quran oxuyanda, görərsən ki, Allah da şəfaəti neyib? İnkar edib. Budur, Quranda təxminən 20 yerdə keçir. Allah da deyir ki, şəfaət yoxdur, şəfaət yoxdur, şəfaət yoxdur, onların şəfaətçisi olmaz, şəfaət olmayan gün və s. Ən çox yerdə, hansı ki, Quranda şəfaətin zikri, zikr olunub, Allah da orada şəfaəti inkar edilir. Allahın şəfaəti ispat etdiyi yerdə isə, Quranda şəfaəti ispat etdiyi yerdə isə, o yerdə ki, Allah da Allah Quranda şəfaəti ispat edib, yalnız və yalnız istisna ilə ispat edib. Mütləq olaraq Allah da Allah ispat eləmir şəfaəti, istisna ilə ispat edib. Necə? Səbəb də odur ki, niyə görə Allah da Allah şəfaətin əksəriyyətin inkar edib, ispat elədiyində yalnız və yalnız istisna ilə ispat edib. Niyə? Çünki Allah da Allah bizdən istəyir ki, biz qullarından Allahın ispat etdiyi şəfaətinin insanların dünyada bir-birinə etdiyi şəfaət olmasını zənn eləməyək. Səbəb nədir? Allah Təala bizdən istəyir ki, biz dərk eləyək ki, o şəfaət ki var ki, Allah Təala Quranda ispat eləyib, həmin o şəfaət dünyadakı şəfaət deyil. Hansı ki, dünyadakı şəfaət kimi deyil. Hansı ki, insanlar bir-birinə eləyirlər o şəfaəti. Başa düşdürür məsələni. Məxluq üçün etdiyi şəfaət, məxluq üçün etdiyi şəfaət bu dünyada Allahın peyğəmbərlərə, salihlərə, mələklərə qiyamət günü ispat etdiyi şəfaət deyil. Bunlar tam ayrı növlərdir. Vallahi ki, eyni deyil. Ona görə də Allah Taala təkrarlayır şəfaətin inkarın. Lə bəyun fihi və lə xullətun və lə şəfə. Onda nə alışveriş var, orada nə alışveriş var, nə yollaşlıq var, nə də şəfaət var. Quranda çox yerdədir bu. Və şeyx buyurur ki, bilin ki, ey Allahın qulları, Allahın ispat etdiyi şəfaət başqa şəfaətdir. Sən bunu qəlbindən sil. Bu təsəvvürü, qəlbində olan bu təsəvvürü, zehnində olan bu mənanı unut ki, Allah qatında olan şəfaəti məxluqun yanında, məxluqun məxluqa etdiyi şəfaət növündən olmasını unut bunu. Sil bunu qəlbindən. Bu təsəvvürü zehnindən çıxır. Məxluqların arasında olan şəfaətlə Allah qatında, qiyamət günü Allah qatında olan şəfaətin fərqi. Bu şəfaətlə o şəfaətin fərqi İmanla küfrün arasında olan fərqdir. Tövhid ilə şirkin arasında olan fərqdir. Məxluqun məxluqa olan şəfaəti hansı ki yaxın birindən, yaxın bir insandan, sözü eşidilən bir şəxsdən, şəxs
hakimin yanında, sultanın yanında, bir emir sahibinin yanında şefaat edir. Yani şefaatte 3 nəfər var. Şefaatte 3 nəfər var. Biri şefaati isteyen, kimi üçün ki şefaat olunur. Bu şefaat isteyendir. İkincisi şefaat edən, kim ki şefaat edir. Üçüncüsü şefaati qəbul edər. Kim ki onun qatında ona, onun yanında şefaat olunur. Belə deyirəm ki, məsələni başa düşək. Yəni, ümumiyyətlə dediyimiz kimi şəfaətin mənası o nədir? Ət-təvassutu lil-ğeyr fi cəlbil mənfəəti əv dəf'il mədarra. Yaxşılığı cəlb eləmək və zərəri uzaqlaşdırmaq üçün başqası üçün vasitəsiliyi etməkdir. Deməli, şəfaətdə üç şəxs var. Birinci, şəfaəti istəyən. Kimin üçün ki şəfaət olunur? İkincisi şefaati edən, kim ki şefaat edir? Yani bu şefaati isteyen gelir şefaat edənə deyir ki, flankəsin yanında mətun şefaatçi ol ki mənim işimi düzəlsin. Şefaat edən də gelir şefaati qəbul edəndən şefaati isteyen üçün şefaati istəyir. Deyir ki, məsələn gelir hansısa sultanın yanına və yaxud hansısa padşahın yanına deyir ki, filan kəsə iş ver və yaxud filan kəs günah eləyib onun cəzasını yüngüllət və yaxud onu türmədən, zindəndən azad elə. Başa düşdüyü də 3 nəfər var. Şəfaət istəyən, kimdir şəfaət istəyən? Şəfaət edən, bir də şəfaəti qəbul edən. Şəfaəti qəbul edən o şəxsdir ki, kimin ki yanında şəfaət edilir. Deməli, məxluqun məxluqa olan şəfaəti yaxının və yaxud kəlməsi eşidilən bir şəxsin, hakimin, sultanın, əmir sahibinin yanında şəfaət etməsidir. Bu şəfaət də şəfaət edənin şəfaəti qəbul edənə olan ehtiyacını gərəkdirmir. Bir nəfər kimi üçünsə şəfaət edirsə, bu o demək deyil ki, şəfaət edən şəfaətə qəbul edənə möhtacdır. Möhtacdığını gərəkdirmir. Bu başa düşdüzə bu məsələsini. Yəni nə yaratmaq tərəfdən şəfaət edən şəfaəti qəbul edənə, nə yaradılış tərəfdən möhtac deyil, nə əmir tərəfdən möhtac deyil ki, şəfaəti qəbul edən əmir versin. Şəfaət edən sonra şəfaət etsin. Nə də ki, izin tərəfdən ona ehtiyacı yoxdur ki, şəfaəti qəbul edən izin verəndən sonra şəfaət edən şəfaət etsin. Başa düşdünüz məsələni? Aydın oldu, qaranlıq bir yer qalmadı ki, əsas bax budur. O, yəni şəfaət edən, şəfaəti qəbul edənə möhtac olmadan şəfaət eləyir. Və o şəfaət etməklə də şəfaət istəyənə lütf eləyir. Şəfaət edən, şəfaət etməklə şəfaət istəyənə nə eləyir? Lütf eləyir. Yoxsa onun şəfaəti qəbul edənə ehtiyacı yoxdur. Ona möhtac deyil. Çünki ya o onunla eyni səviyyədədir. Yəni şəfaət edən, şəfaəti qəbul edənlə eyni səviyyədədir. Onun kimi məxluqdur, şəfaəti qəbul edən onu yaratmayıb, şəfaət etməsi üçün şəfaəti qəbul edən, şəfaət edənə əmr etməyib, deməyib ki, şəfaəti qəbul edən, şəfaət edənə ki, ey filan kəs şəfaət elə. O özü özlüyündən şəfaəti qəbul edən, əmr etmədən birbaşa ondan şəfaət tələb edib. Yəni, şəfaəti qəbul edənin əmrinə ehtiyacı var, nə də ki, onun icazə verməyinə ehtiyacı yoxdur ki, yalnız icazə verəndən sonra şəfaət eləsən. Yəni, birbaşa şəfaət eləyir. Şəfaəti qəbul eləyən bunu istəməsə də, özü özlüyündə xoşlamasa da, ola bilsin ki, məsəl üçün, hakim
xoşlamır ki, hansısa insandan ötürü onun yanında şefaat eləsinlər. Şefaati isteyen ola bilsin ki, günahkardır, ola bilsin ki, pis adamdır. Lakin şefaat edən gəlir hakim istəməsə belə, o sevməsə belə bunu, icazə verməsə belə, əmr etməsə belə şefaat edən gəlir onun yanında o üçün neyinir? Şefaat edir. Bu məxluğun məxluğa olan şefaatidir. Deməli, bu şefaat hansı şefaatdir? Bu şefaat o şefaatdir ki, şefaat edənin şefaati qəbul edənə mühtac olmadığı şefaatdir. Sonra da bu şefaat, bu şefaatin özü, yəni şefaati qəbul edəni hərəkətə gətirən, şefaati qəbul etməyə vadil edən şefaatdir. Görürsən ki, bu yerinə fikir verin. Şefaat edən şəxs, yəni dünyada olan bu şefaatlər, məxluğun məxluğa olan şefaati əksər halda iki haldan qırağa çıxmır. Ya hörmət şefaatidir, hörmət və izzət şefaatidir, ya da məhəbbət şefaatidir. Fikir verin buna. Yəni dünyada olan şefaat, məxluqdan məxluğun məxluğa olan şefaati ya hörmət və izzət şefaatidir, ya da məhəbbət şefaatidir. Birinci şefaatin birinci növü nədir? Hörmət və izzət şefaati. Elə bil ki, vəlinin və yaxud hakimin, əmir sahibinin yanında ona hörmətli olan bir şəxs, onun üçün dəyərli olan bir şəxs gəlib ona şefaat edir. Gəlib əmir sahibinə şefaat edir. Misal üçün, onun hakimin vəziridir. Naziridir. Nazir gəlib hakimin yanında şefaat edir. Və yaxud ordunun başçısıdır. Və yaxud böyük bir tacirdir, hansı ki hörməti var əmir sahibinin yanında, sultanın yanında. Yəni, bu misalda olan insanlardır. Buna elə bir şəxsdir ki, o şəxsin, yəni şəfaəti qəbul edənin yanında hörməti var, izzəti var və hakimdən, elə ki, hakim deyəndə, mən hakim deyəndə və yaxud padişah sultan deyəndə şəfaəti qəbul edən nəzərdə tutun. Şəfaəti qəbul edən. Elə bil ki, hakimdən şefaati istəyir və deyir ki, mən fulan günahkara görə səndən şefaat istəyirəm, hansı ki türmədədir. İstəyirəm ki, səndən onu zindandan bıraxasan, onun yanında nə eləyir? Şefaat eləyir. Bu hörmət sahibi olan gəlir sultanın yanına, sultanın yanında hörmətlidir, nazirdir, ordunun başçısıdır və yaxud tacirdir. Gəlir deyir ki, mən fulan kəsə görə sənin yanında şefaat edirəm filan kəssən ki, onu zindandan bıraxasan. Bu nə şefaatin hansı növüdür? Hörmət və izzət şefaatidir. İkinci şefaat isə məhəbbət şefaatidir. Məsələn, hakimin yanında onun yaxın dostu və yaxud zövcəsi, xanımı və yaxud oğlu şefaat edir. Kimlərdən ötürsən. O elə bir şəxsdir ki, onu rədd eləmək çətindir şəfaəti qəbul edənə. Çünki onun inciməsinə səbr edə bilmir. Əgər bir dəfə, iki dəfə, üç dəfə şəfaətin qəbul eləməsə, məsələn, zövcəsi deyir, gəlir qohumları üçün şəfaət edir, bir dəfə, iki dəfə, üç dəfə, dahi zövcə küstürsə, bütün dahi işlər bərbat oldu. Qəzəblənir. Əgər bir dəfə, iki dəfə, üç dəfə şefaatin qəbul edəmirsə nə edir? Ona, yəni şefaat edən, şefaati qəbul edənə qəzəblənər. Ona görə də şefaati qəbul edən də onun qəzəbinə səbr eləyə bilmir. Görürsən ki, mütləqdir ki, müvafiq olmalıdır o şefaatə. Bu şefaati qəbul eləməlidir. İstəməsə belə. İstəmir qəbul eləmək. İstəmir onu azad eləmək. Bax, istəmir kimisə qohumun gətirib harasa yerləşdirmək. Sadəcə olaraq, İndi sevimlisi istədiyi dediyinə görə də xətrinə dəyməmək də
qəzəbləndirmə bəydən ötürü şəfaətin neyinir? Qəbul edir. Bu buna görə, yəni qəzəblənməsini səbir eləmədiyinə görə şəfaətdir. Birinci şəfaətdir ki, var, hansı ki dedi ki, bu hörmət və izzət şəfaəti. Bu şəfaəti nə səbəbə qəbul edir? Bu şəfaəti qəbul edir ki, qorxur ki, birdən onun şəfaətini rədd eləyərsə, birinci dəfə, ikinci dəfə, həmin bu hörmətli insanlar onun ətrafından qaçarlar. Ona yoldaşlıq etməzlər. Gedərlər başqasına qoşularlar. Gedərlər bunun partiyasından çıxarlar, gedərlər onun partiyasına yığılarlar. Bunu məsələn seçimlərdə və yaxud buna kömək eləməzlər, ona bir yerdə olmazlar. Başqasının yadına gedərlər, başqasını sevərlər, başqası ilə dostluq edərlər. Deməli, bu da, bu birinci şəfaətdə də, hörmət şəfaətində, hörmət və izzət şəfaətində də, istəsə də, istəməsə də, xoşuna gəlsə də, görməsə də, bunlar ətrafından qaçmasınlar deyə neyinir? Onun şəfaətini qəbul edir. Şəfaətini atqaz eləmir, ustadiyimizsən, yəni rədd eləmir. İkinci şəfaətdə, sevgi şəfaətdə niyə görə qəbul edir? Yəni, istəmir ki, bunu küssünlər, incisinlər, qəzəblənsinlər ona görə. Deməli, görürük ki, təsəvvür edin, yəni bu dünyada olan şəfaətdir də. Əksər halı bu haldan çıxmır. Əgər bütün şəfaətin növlərinə fikir versək, gedib kimsə müdirin yanında şəfaət eləyir və yaxud kimsə gedir hakimin yanında şəfaət eləyir, kimsə gedir müəllimin yanında şəfaət eləyir, kimsə gedir kiminsə yanında atasına şəfaət eləyir və s. Görürük ki, bu qisimlərdən kənar çıxmır. Yəni, bu dünyada olan şəfaət. Deməli, görürük ki, bu şəfaət, yəni qəbul eləyən bu şəfaəti qəbul eləyir, istəməsə də. Ya qorxaraq, ya bunu deyək ki, demişəyək ki, təcid həzi şəfaət ədhət məqbulədən indəl məşfu indəhu. Yəni, görürük ki, şəfaəti qəbul eləyən bu şəfaəti qəbul eləyir öz qatında. Ya istəyərək və yaxud qorxaraq. Niyə görə? Ya istəyərək, ya istədiyindən də. Ola bilsin, istədiyində də qəbul etsin, problem deyil. Yəni, istəyərək də qəbul eləyə bilər. Ya da ki, istəmədən. Məsələn, qorxa bilər ki, ətrafından çəkilərlər, buna düşmənçilik eləyərlər. Fikir verin ki, niyə görə qəbul edir? Nə səbəbə görə qəbul edir? Çünki şəfaəti qəbul eləyən şəfaət edənə möhtacdır. Ya istəmək tərəfdən, sevmə tərəfdən ona möhtacdır, ya da qorxu tərəfdən ona möhtacdır. Təsəvvür edin. Yəni ki, şəfaəti qəbul eləyən şəfaət edənə möhtac olduğuna görə onun şəfaətini qəbul eləyir. Bu ikinci. Üçüncü tərəfdən isə, fikir verin, burada şəfaət eləyən şəfaəti qəbul edəni hərəkətə gətirdi. Qəzəbli olsa belə, istəməsə belə, şəfaət eləyənin əməli şəfaəti qəbul edəni şəfaəti qəbul etməyinə vadar elədi. Şəfaəti qəbul edən bunu istəməsə də, sevməsə də, şəfaət eləyənin əməli, şəfaəti onu neynədi, vadar elədi ki, onun şəfaətini qəbul edəsin. Və yaxud istəmirdi ki, həmin şəxs filan kəs üçün vasitəçilik eləsin. Və yaxud istəmir ki, kimsə o üçün vasitəçilik eləsin. Hər hansı bir şəfaəti istəyəndir, şəfaəti qəbul edən istəmir ki, o üçün şəfaətdir. Çünki bilir ki, bu yaxşı adamdır, pis adamdır. Məsələn, layiqdir universitetə girməyə, avaradır, yaxşı oxumur, amma gəlir atası dekanın yanına şəfaətçi olur, o atası da hörmətli, izzətli adamdır, hörmətinə görə məcbur olur, neynir? Onun şəfaətini qəbul edir, oğlun qəbul edir nəyə universitetə. Amma bu istəmirdi. Niyə görə? Çünki ya ona istəmirdi ki, həmin insan üçün şəfaət eləsinlər və yaxud ona qəzəblənmişdi və yaxud kimsə oğurluq eləyib və yaxud insan öldürüb, nəsə eləyib, istəyir ki, onu cəzalandırsın. Əff eləmək istəmir. Lakin bu şəfaət eləyən gəlir,
həmin şəfaəti qəbul eləyənin iradəsini dəyişir. Məcbur eləyir ki, ona müvafiq olsun. Ya nətər müvafiq eləyir, ya ona, yəni şəfaəti qəbul edənə bilmədiyi şeyləri açıqlayır və deyir ki, yəni məsləhətdir ki, onu bağışlayasan, onu əff eləyəsən, onu cəzalandırmayasan, bu daha məsləhətlidir. Və yaxud onu qorxusur ki, yəni birdən ona nəsə cəzalandırsan, bunun fəsadları ortaya çıxar, daha cə pis olar. Və yaxud onu rəğbətləndirir ki, deyir ki, yəni sən bunu əff eləsən, bunu bağışlasan, görərsən ki, insanlar rəiyyə sənə sevəcəklər, sənə gözəl baxacaqlar, deyəcəklər, bax, maşallah, Frankəz rəhimlidir, mərhəmətlidir, yəni Frankəz filan şeylər eləyib, amma onu əff elədi, onu cəzalandırmadı. Ola bilsin ki, deyir, bunlardan heç birisi olmasın, lakin şəfaəti qəbul eləyən qorxur ki, birdən şəfaət eləyənin şəfaətini qəbul eləməsə, ona görə həmin şəfaət eləyən, şəfaəti qəbul eləyəni ikrah eləyər, sevməz, aralanar və s. və ilaxirə zikr edədiyimiz məsələlər. Yəni, həmin şəfaət eləyənin səbəbi ilə başına nəsə pis işlər gələ bilər. Ola bilsin, buna görə şəfaətin qəbul eləyir. Deməli, burada, yəni dünyada olan şəfaət, başa düşdünüz də, yəni niyə görə şəfaət haramdır bu şəfaət? Niyə görə dünyada olan şəfaəti, müşriklərin zənn elədiyi şəfaəti Allah Taala inkar edir? Niyə görə bu şəfaəti Allaha yəni nisbət eləmək, bu şəfaəti iddia eləmək haramdır, olmaz, Allah inkar edib? Çünki fikir verin ki, bu şəfaət, yəni bu şəfaətdə, dünyadakı şəfaətdə şəfaət eləyən şəfaəti qəbul eləyənin qəlbini və iradəsini dəyişir. Heç müsəlman bunu Allah barədə zənn edərmi? Bunu Allah barədə zənn etmək olarmı? Əlbəttə ki, xeyr. Müsəlman zənn edə bilərmi ki, Allah barədə? Əgər Allahın qatında hər hansı bir vəli, evliya, Allaha yaxın olan bir şəxs şəfaət edərsə, Allah qatında Allaha şəfaət edərsə, Allah Taala mütləqdir ki, onun şəfaətini qəbul eləməlidir. Çünki Allah Taala ona ümid bəxsləyir, bağlayır və yaxud ondan qorxur. Heç belə zənn eləmək olar, hər şey vəkəllə. Əslində, Allah Taala heç kəsə möhtac deyil. Allah Taalanın heç kəsə ehtiyacı yoxdur. Bütün nə varsa, hər kəs Allaha möhtacdır. Heç insan etiqad edərmi ki, müsəlmanın etiqadında ola bilərmi ki, şəfaət eləyən Allahın iradəsini dəyişdirir? Bir nəfərə rəhm etməyi istəmədiyi halda şəfaət eləyən Allahın məcbur edir ki, Frankəsə rəhm eləsin. Necə ki, dünyadakı şəfaətçilər kimi. Subhanallahil-Azim. Bu nə zəndir? Allah barəsində pis zəndir bu. Həmin şəfaəti, məxluqun məxluqa olan şəfaətini dəlil gətirmək, misal gətirmək və Allaha nisbət eləmək. Əslində, bu təsir şəfaətçinin olan təsiri, məxluqun məxluqa etdiyi təsir naqislikdir. Şək yoxdur ki, Allah Taala bütün naqisliklərdən münəzzəhdir. Bu təsir ya Allaha bilmədiyi şeyi öyrətməkdən irəli gəlib ki, Allah Taala bilmirdi ki, bu adam məğfirətə layiqdir, bağışlanmağa layiqdir. Sən Allaha getdin, şəfaət elədin, öyrətdin onu ki, neynəsin, buna məğfirət eləsin. Bu da mümkün deyil ki, Allah Taala nəyisə bilməsin. Allah Taala hər şeyi bilir. Çünki Allah Taala deyir ki, Rabbənə vəsətə kullə şeyin rəhmətən və ilmən. Ey Rəbbimiz, sən hər şeyi elminlə və rəhmətinlə əhatə etmirsən. Ğafir surəsinin 7-ci ayəsi. Bu insanlar, bu gedib evliyalardan, peyğəmbərdən şəfaət tələb eləyənlər nə istəyirlər? İstəyirlər ki, həmin o şəfaətçi Allaha təsir eləsin və Allah rəhimlilərin rəhimlisi olduğu halda
onlar Allah'ı rəhimli etsinlər. Və yaxud Allah Taala nəyisə hər hansı bir məhbubu yerinə yetirə bilmir, lakin şəfaətçinin qüdrəti ona qoşularsa Allah Taala buna qadir olur. Həqiqətən Allah bunların hamısından münəzzəhdir. Allah hər şeyə qadirdir. Allah Taala təkdir. Allahın qatında Allahın izni olmadan heç kim şəfaət eləyə bilməz. Allah Taala deyir ki, İnnallaha vitrun yuhibbul vitr. Allah təkdir, tək olanı sevər. Əksinə Allah Taala şəfaətçini hərəkətə gətirir ki, o şəfaət eləsin. Şəfaətçi Allahı hərəkətə gətirmir ki, Allah şəfaəti qəbul eləsin. Çünki məxluqda, məxluqun məxluqu olan şəfaətdə şəfaət edən şəfaəti qəbul eləyəni hərəkətə gətirir ki, o şəfaəti qəbul eləsin. Amma Allahla məxluqun, yəni Allaha olan şəfaətdə isə qiyamət günü Allah Taala özü şəfaət eləyəni özü hərəkətə gətirir ki, o neynəsin? O şəfaət eləsin. Ki, o şəfaət etsin ki, Allah Taala onun şəfaətini qəbul eləsin. Allah Taala şəfaət eləyənin özün hərəkətə gətirir ki, o şəfaət eləsin ki, Allah Taala neynəsin? Onun şəfaətini qəbul eləsin. Şəfaət eləyən Allahı hərəkətə gətirmir ki, onun şəfaətini qəbul etsin. Yəni, bu böyük fərqə fikir verin, diqqətli olun. Yəni, məxluqa olan şəfaətlə Allah qatında olan şəfaət. Ona görə də qövm elə ehtiqat elədi ki, şəfaət edənin hörməti var Allah qatında və Allah onu sevir, şımardır və onun qüdrəti var. Və Allah qatında onun gücü var, səltənəti var. Ona görə də Allah Taala onun istəyini qaytarmır. Çünki etiqad elədilər ki, o şəfaətçi bu dünyada olan şəfaətçilər cinsindəndir. Hansı ki, şəfaəti qəbul eləyən onun şəfaətini rədd etməyə qadir deyil, rədd eləmir. Allah bundan daha əzəmətli, daha təmizdir. Bunların hamısından Allah barədə bu zənni etməkdən Allah münəzzəhdir. Bu zən var ki, hansı ki edilir, əksinə şəfaət edənin özü Allaha möhtacdır. Şəfaət edən. Allah Taala özü şəfaət edənin qəlbini hərəkətə gətirir ki, o şəfaət eləsin. Allah Taala özü şəfaət edəni itaətə, imana müvəffəq eləyib ki, hansı ki o itaətlə və imanla şəfaət olub. Allah Taala özü o şəfaəti istəyəni tohidə müvəffəq eləyib, tohidə və imana müvəffəq eləyib ki, hansı ki həmin o tohid və imanın səbəbi ilə o şəfaət istəyənin şəfaəti qəbul olunur. Onun şəfaəti qəbul olunur. Allah Taala özü şəfaət edənə icazə verir ki, şəfaət etsin. Allaha and olsun ki, qiyamət günü Allahın qatında heç kəs bir kəlimə belə fısıldaya bilməz Allahın izni olmadan. Ona görə də Allah Taala buyurur ki, "Yevmə yətilə təkəlləmu nəfsun illə bi izni." Qiyamət gəldiyi gün Allahın izni olmadan heç kəs danışa bilməz. Əzəmətli böyük bir məqamdır. Böyük bir heybətdir. Allah qarşısında qorxu, hansı ki qəlbləri bürüyüb Allahın əzəmətindən, heç kəs Allah izin verməmişdən cürətlənib bir fısıldaya da bilmir. Bir kəlmə belə deyə bilməz.
necə icazəsiz Allah qatında şəfaət eləyəcək. Ona görə də Allahın bu sözünü düşünün, fikirləşin. Allah da deyir ki, mən zəllədi yəşfəu indəhu illə bilidmi. Onun izni olmadan onun qatında kim şəfaət edə bilər? Burada fikir verin, alimlər deyirlər ki, əgər inkar sual formasında gələrsə, sual formasında gələrsə, həm inkara, həm də artığına dəlalət edir. Məsələn, burada Allah Taala onun ondan izinsiz şəfaət edilməyi rədd edir. Amma bunu sual formasında rədd edir. Deyir ki, "Mən zəlləri yeşvəa indəhu illə bi izni." Onun izni olmadan onun qatında kim şəfaət eləyə bilər? Burada həm inkar var, həm də artıq var. Nə var? Həm inkar var, inkarla yanaşı meydan oxumaq var, hədələmək var. Kim eləyə bilər? Kimdir qoçaq həmin, çıxsın eləsin görək. Kim eləyə bilər bunu? Heç kim. Həm Allah Taala inkar eləyir, həm də neyiniyir? Meydan oxuyur ki, kim eləyə bilər? Kim cəsarət eləyə bilər? Allah qatında kim cəsarət eləyə bilər ki, Allah icazə verməsə, çıxsın Allah qatında kimi üçüncə şəfaətçilik eləsin. Vallahi, bu mümkün deyil. Allaha and olsun ki, Allah Taala əmir verməmiş, əmr etməmiş və izin verməmiş, heç kəs şəfaət eləyə bilməz Allah qatında. Deməli, qiyamətdəki olan şəfaət, Allah qatında olan şəfaət nə oldu? Dünyadakı olan şəfaətdən fərqləndi. Şəfaətçi, dünyadakı olan şəfaətdə şəfaətçi, şəfaət edən, yəni şəfaət edən özü izinsiz eləyirdi, əmirsiz eləyirdi və şəfaəti qəbul eləməyə o məcbur eləyirdi. O təhrik eləyirdi. Sultanı və yaxud böyüyü hansısa. Amma indi ahirətdəki şəfaət isə, Allah qatındakı olan şəfaətçi isə, şəfaətçi nə oldu? Şəfaət edən əmr olunan oldu. Hansı ki, heç nəyə sahib deyil. Və o da mütləqdir ki, Allahın əmrinə cavab verib sonra şəfaət eləsin. Məyər Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisini eşitməmişsiniz Buxari və Müslümdə. İnsanlar Peyğəmbər sallallahu əleyhi və səlləmdən qiyamət günü Allah Taalanın hökmü verməyə başlaması üçün, artıq hökm kəsməsi üçün insanlar gedib Peyğəmbər sallallahu əleyhi və səlləmdən istəyəndə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Allah qatında şəfaətçi olsun ki, Allah Taala artıq hökm verməyə başlasın. Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verir ki, o gedəcək, Peyğəmbər sallallahu əleyhi və səlləm gələcək. Ərşin altında səcdə eləyəcək, Allaha elə ad və sifətləri ilə həmd və səna eləyəcək ki, Allah Taala ona həmin anda öyrətmişdi və Peyğəmbər sallallahu əleyhi və səlləm bu ad və sifətləri bu dünyada bilmirdi. Ondan sonra, Allah istəyəndən sonra, nə vaxt ki, Peyğəmbər sallallahu əleyhi və səlləm o qalacaq, dua eləyəcək, Allaha həmd və səna eləyəcək, artıq Allah istədiyi vaxt, deyəcək ki, ya Muhammed, ey Muhammed, irfə rəsək, başını qaldır. Və səl tuqtah, istə, istəyin verirsin. Və şfə tüşəfə, şəfaət elə, şəfaətin qəbul olsun. İşfə, əmir feyridir. Allah Taala əmir edir. Deməli, şəfaət edənə, şəfaət etməsi üçün əmir verən kim oldu? Allah. Deməli, bütün məsələ kimə qayıtdı? Allaha qayıtdı. Əgər bu məsələni qardaşlar başa düşsək, dərk eləsək, fəhm eləsək, Allah Taalanın bu ayəsinin mənasını dərk eləyərik ki, Allah Taala buyurur ki, "Qul lillahi şəfaətu cəmiən." De ki, bütün şəfaət Allaha məxsusdur. De ki, bütün şəfaət Allaha məxsusdur, yəni Allahın mülküdür. Şəfaətə malik olan Allahdır. Şəfaətə icazə verən Allahdır. Şəfaəti qəbul etməklə lütf edən
Allah'dır. Şəfaətçiyə, şəfaət edənin heç bir şey yoxdur. Şəfaət edən heç bir şey edə bilmir. Həqiqətdə Allah özü özünə şəfaət edir burada. Allah özü özünə şəfaət edir həqiqətdə. Heç kimin lütfi, heç kimin fəziləti deyil bu. Bu Allahın lütfi sayəsindədir. Allahın fəziləti sayəsindədir. Şəfaət eləyənə şəfaət olmağına müvəffəq eləyən, hansı ki o səbəblə şəfaət olmasına müvəffəq olub, Allah Taala verir ona bu səbəbi. Peyğəmbər də şəfaət eləyəcək. Ona peyğəmbərliyi kim verib? Kim o peyğəmbər olaraq seçib? Allah. Deməli onu şəfaət eləməyə müvəffəq eləyən kimdir? Allahdır. Allah şəfaət eləyənin qəlbini şəfaət üçün hərəkətə gətirib. Allahdır şəfaətə icazə verən. Allahdır bu şəfaəti əmr eləyən. Sonra bu şəfaəti qəbul eləyən də kimdir? Allahdır. Öz lütfi ilə bu şəfaəti qəbul eləyən də Allahdır.